Əziz dostlar, 6 yanvar, hər vaxtınız xeyir olsun. Sizi Alanya'da yenə də ən hündür və yüksək nöqtələrdən birində yerləşən çox gözəl restoranların biri ilə tanış edəcəm. Bura Snowdrop adlanır. Doğrudan da yəni burdan o tərəfə artıq restoran yoxdur, meşəli ərazidir. Sadəcə 15-20 dəqiqə o tərəfdə orman restoranı var. Və bir dənə yolun üstündə balaca köftəci var, onun da videosunu çəkmişdik. Yəni sonuncu ən gözəl, ən yüksəkdə yerləşən və ərazisinin ən böyük olduğu restoran Snowdrop restoranıdır. Qış ayıdır. Bura yayda əlbəttə daha maraqlı olur. Baxın, içərisində hovuz var. Kafe, bar, restoran, panoramik pool bar, event hall, live music. Hər şey, bungalov, otel, dance club. Yəni bildiyiniz, yəni əyləncə istirahətin nəbzini burada tuta bilərsiniz. Qışda sadəcə restoran olaraq fəaliyyət göstərir. Baxın, restoran açıq yazılıb. Sol tərəfdə uşaqların əylənməsi üçün yer. Çox böyükdür. Ərazi həddindən artıq böyükdür. Sağ tərəfdə baxın, bir dənə villa var. Yaşayış villasıdır. Buranın sahiblərindən birinin şəxsi villasıdır. Mənə deyilən məlumata görə. Mənzərə burada möhtəşəmdir də, yəni bu mənzərəni sözlə ifadə eləmək olmur. Meşənin tam içində ərazi böyükdür. Yuxarıda bungalovlar inşa olunur. Bu yaya qədər bitirməyi düşünürlər və otel bungalov tipli fəaliyyətə başlayacaq. Ağaçlar həmişə yaşıl ağaçlardır. Təbiət gözəldir, hava gözəldir. Restoranın girişi oradandır. Kapalı hissənin. Buradan bir baxaq ərazisinə. İndi qismət olsa buranın işlətməcisi ilə, işlətmə müdürü ilə də danışarıq. Baxın, burada belə bir metlak kafellə döşənmiş ərazidir. Buralar hamısı yayda bağlanır. Burada böyük konsertlər təşkil olunur. Böyük partilər, diskotekalar, hovuz çalışır. Yəni hər şey təşkil olunur yay aylarında. Ora Alanya seyir terasıdır, yox aşağıda qalır. Alanya qalası aşağıda qalır. Çox hündür yerdəyik. Mən bura ilk dəfə gəlirəm Snowdrop-a. Həmişə yanından keçəndə görürdüm. Bugün bura gəlməyimin səbəbi odur ki, Alanya aşağıda, Alanya mərkəzdə hər yerdə reklam var ki, ayın 10-unda Cövhərin burada konserti olacaq. Məşhur müğənnilərdən biridir. Və mən də bura gəldim və buranı sizə təqdim eləməyi qərara aldım. Bəli, bura böyük ərazidir. Qəşəng hovuz var. Yayda gəlirsiniz, hovuzun kənarında çimə-çimə, dincələ-dincələ, musiqi, yemək, içmək hamısı burada gözəl şəkildə təşkil olunur. Mənzərə belədir. Qapalı hissəsi də böyükdür. Baxın, yəni oradan bütün bu ərazilər hamısı restorandır. İndi içəri daxil olacağım. Aşağıda bar var, hansı ki yayda fəaliyyət göstərir. Və gedirəm yuxarı çıxmağa. Və belə əziz dostlar, yaşıl xalça ilə içəri doğru gedirik. Snowdrop restoran. Qapıda bir dənə sevimli köpək var. İndi içəri daxil olacaq. Beləliklə içəri daxil oluruq. Çoxlu masalar var. Mərhaba, xoş gəlsin. Burada da səhnə var, yəni burada da musiqi ifa olunur. Canlı DJ filan dəvət olunur. Çünki burada çox böyükdür. Hər yerdə pəncərələrdən möhtəşəm Alanya mənzərəsini seyr edə bilərsiniz.
tərəfdə bar, içkilər. Burada mətbəxtdir, mətbəxtdə açıqdır. Və burada yenə də gözəl Alanya mənzərəsi. Bu masalarda harada istəyirsiniz otursanız, mənzərəni gözəl şəkildə görəcəksiniz. Əlbəttə yaxşı olar ki, pəncərələrə yaxın yerdə oturasınız. Orada isə VIP otaqlar var. İstəsəniz ayrı da otura bilərsiniz. Məsəl üçün buradan göstərim sizə. Yer sifariş verə bilərsiniz və burada haradasa 12-15 nəfərlik masalar var. Və burada da otura bilərsiniz rahat. Digər də ikinci otaqdır. Kondisioner, hər şey var burada. Bax belə. Çox gözəl bir restoran. Şahin abi mərhaba. Şahin abi buranın Snowdrop'un işletmə müdürüdür. Kolay gəlsin. Alanya'nın ən gözəl yerlərindən biridir sizin yeriniz. Populyar yerdir. Nə söyləyə bilirsin, nə planlar var, nə... Abi, məkanımız iç qısım. Aşağı qısım olmaq üzrə iki şəkildə. Evet. Aşağı yazın açıq hava olaraq kullanıyoruz. Burası da kışın konserlerimiz var. İşte önümüzdeki günlerde ayın 10'da Cevher konserimiz var. Evet. Ondan önce Ahmet Parlak konseri yaptık. Böyle konser etkinliklerimiz olacak bu alanda. Aşağıda daha farklı planlar olacak. Yazın aşağıda, tabii, havuz çalışıyor, bar çalışıyor. Tabii, orada havuz partileri olacak, açık hava konserleri olacak. Yani aşağıda planlar daha büyük. Bir de yukarıda inşallah. Tabii yukarıda 12 dönüm arazimiz var. Oraya. Maşallah. Bungalov ev yapıp tatil köyü havasında işte orada otel olan otel tipi. Otel tipi işte gelecek atıyorum bugün burada yedi içti alkolünü aldı. Abi aşağı inmeyecek. Tehlikeye gerek yok. Yukarıda hemen bir odaya gideceğiz. Kahvaltısı yemeği akşam yiyecek kalacak. Gelecek yeri tekrar burada devam edecek. Hem de ormanlık alan bungalov çok iyi. Planımız o yönde. İnşallah inşallah. Oldu Şahin abi. Başka söyleyeyim, bizi Azerbaycanlılar dünyanın her yerinden izliyor. Abi, Rusya'dan, Ukrayna'dan, başka Avrupa ülkelerinden. Abi, söylemek istediğim selamlar. Selamlar. Herkesi buraya abi, bekliyoruz. Pişman olmazsınız. Aynen. Gelin siz de. Aynen. Güzel. Mətbəx haqda danışmadım. Mutfaq çok güzel. Et yemekleri, tavuk yemeği, her şey var. Dünya mutfağı var. Dünya mutfağı, her şey var. 80 çeşit yemeği var. Sıkıntı yok. 80 çeşit. Maşallah. Oldu Şahin abi. Çok teşekkürler. İnşallah görüşürüz. Görüşmek üzere abi. Belə əziz dostlar, mən də yavaş yavaş videomu yekunlaşdırıram. Alanya Snowdrop istirahat mərkəzi, restoran yolunuzu gözləyir. Sağ olun, var olun. Gələn videolarda görüşənədək.